Hiç bilmirəm necəsən. Hiç bilmirəm neyini sevib bağlanmışam mən. Hiç oturup bir qismət çörək də kəsməmişik. Limonlu çaydan içib 3-4 dənə söhbətin belini də qırmamışıq. Hiç bilmirəm sən hansı mahnı üçün ölürsən. Bəlkə də mən sevməyən mahnıları sevirsən. Bəlkə də sənin üçün yaşıl daha gözəldir, təbiəti anladır. Mən qarışıq sevirəm. Sən geyən paltarların rəngini xatırladır. Heç bilmirəm səhərlər sən nə yiyib içirsən. Bəlkə də hər gün səhər qorxulu yol keçirsən, keçib dərsə gedirsən. Bəlkə də arzuların sevgimdən də böyükdür. Bəlkə sən çəkdiklərin çəkdiyimdən böyükdür. Bax görürsən, qalmışam düşüncələr içində. Əgər adı eşqdirsə, eşq olmaz bu biçimdə. Beləcə heç bilmirəm səni niyə sevmişəm. Bəlkə də heç sevmirəm. Rəngini bəyənmişəm paltarının, telinin, bəlkə də əllərinin həsrəti ilə yumulur barmaqları əlinin.